gəlmişəm. Salam, hörmət kanal izləyicilərimiz. Bu günlərlə Məsauz Qəsəbəsində, Məsauz Qəsəbəsindən Məsauz Qəsəbəsinin mərkəzində poşa hörgü ilə daşla tikilmiş 7-8 daş kürsüdə həyətinin arasında bir dənə maşın daxil olu, həyət tamam daşla döşənilib, tarsovka emosiyası da bax gördünüz, bax belə bir tarsovka yoxsa da evin fasad görünüşünü görsəniz, bax belə bir gözəl bir fasad görünüşündədir. Padvanla giriş hissəsidir. Burada da əlavə olaraq Məyə qədər sıxətnä kimi çəkilib burda hazır vəziyyətdədir. Yəni maşın sahradından səb burda rahatlıqına bir su sol sulduq və rahatlıqına hal edə bilərsiniz, rahat edə bilərsiniz. Piləkanlar kimi ağ lardaşla döşənilib. İndisə evimizi də sizə mən tanıtdım. Yeri cəhətdən çox super yerdir. Avtobus marşrut xəttinə məsafəsi 560 metrdir, yolu asfaltdır. Sağda elektrik xəzladır. Gördüyünüz kimi 10 dənə xəndi elektrik qaydısıdır ki, bütün razıq qulçatlı adden elektrik qaydıları gedir. Evimiz 3 otaqdan ibarətdir. Solda evimizin mətbəxidir. Bir yataq otağı, ikinci yataq otağı sağda isə evimizin üçüncü otağıdır. Burası isə söz yataq otağıdır. Pəncərəsi birbaşa öz həyətinə baxır, poşoşyanla tərif olunub. Burdan da mənsur yoxsa da bilərəm ki, bax poşa daşla inşa olunub. Yəni həqiqətən möhkəm tikili evdir səliqəli, zövqlü evdir. Onu xatırladımsa, bura isə evimizin mətbəxidir. Mətbəx deyim ola bilər ki, bir qonaq otağı boydadır. Mətbəx mebel yığıldıdan salar. Burada bütün göydür, isti, soyuq, kanal xətti, elektrik xətti, qaz xətti çəkilib, kombi xətti kimi çəkilib. İstərsiz də burada qobradıcın məhar edə bilərsiz. Qiyməti də çox sərfəli bir qiymətə satışa çıxıb. 58.000 manatdan satışa çıxıb. Sözsüz ki, real alıcılarına endirib ondadır. Sağda isə evimizin sanitarlar qovşağıdır. Burada da gəlin də əlavə olaraq bir belə bir yataq otağıdır. Onu görsən, burada da ə e, kombi sistem seçilib hazır vəziyyətdədir. Burada pəncərəsdə yola düşür. Onu da xatırladım bizə. Ev hündürlüyü 3 metrədir. E, 15 daş tam tamlıdır. Və sonuncu yataq otağıdır bura. Bax belə bir gözəl bir yataq otağıdır. Bütün otaqlar da görüyünüz ki, kombi sistem seçilib hazır vəziyyətdədir. İnşallah evə olmayacaq insanlar Allah təala belə gözələblər. Qismət etsin. Və sonunda sanata qoşulan mən sizi tanış edəcəm bərisə məsan sanitar qovşağıdır. Sanitar qovşağı gördüyünüz kimi tənincə genişdir. Burada şorxupanın yeridir, trafdır. Unitazın yerində, moqanın yerində bərisə duşun yeridir. Bədəfaton evimiz 58.000 manatla satışa çıxıb. Sözsüz ki, real alıcılarına endirim olunacaq. İnşallah evə olmui insanlar Allah təala belə gözəl bir qismət elsin. E, həqiqətən də çox möhkəm tikili, dosta qardaşa layiq olan bir evdir ki, qoşa daşla inşa olunub. Hər şeyin artıqlamasını istifadə olumlu